Belə ki, hər iki komanda futbolçuları və oyun idarə edən hakimlər briqadasının üzvləri artıq meydançaya daxil oldular. Qarabağ göy qara geyimdə çıxış edəcək və oyun idarə edən hakimlər briqadasının üzvləri ekranlarınıza gəlir. Skoruyor 5 Maksim Medvedev, 6 Vüqar Mustafa. Dani Quintana start edilən meydanda görürük və oyuna başladı. Belə ki, meydan mərkəzindən Sumqayıt komandasının futbolçuları oyuna başlayırlar. Bu qədər gözlənilməz olsa da, komanda onun başlığı altında daha inamlı çıxış edir. Qapçılar isə yadda qalır bir çox turlarda, bir çox oyunlarda. Məhz bunun acısını yaşayırdı. İndi Sumqayıtın təhlükəli həkiş hücumu. Qapıya zəmbələ hesab açılır. Amil Yunanov hesab açır. Məhz Interli oyundakı kimi Amil Yunanov yenə də çox gözəl ötürmə və eyni kombinasiya. Yəni Interin qapısına vurulan qolun təkrarıdır bu sanki. Ötürmənin təkrarı Yunanov. Çox səbirli davrandı bu epizodda, birbaşa qapıya zərbə indirmədi, hətta təcrübəli Rəşad Sadıqovu keçərək ayağının içi ilə topu qapçının şeyh üçün götürə bilməyəcəyi bir nöqtəyə göndərdi. İdeal ötürmə və qeyd etmək. Almeyda gəldi bu dəfə, Almeyda hələ topladı, ötürmə verir. Əfranın birbaşa qapıya zərbəsi, amma Tərlan Əhmədli offside qeyd aldı və epizodun təkrarını izləyirik. Birbaşa topu saxlamadan Əfran qapıya göndərməyə çalışdı bu epizodda. Daha baxaq, bu nə ilə nəticələnəcək? Ağlar Ramazanov ötürmə verir Yunanova. Amil Yunanov cərimə meydançasında da artıq. Elvini keçir, ötürməni verdi, amma orada ötürməni qapıyacaq futbolçu tapılmadı ki, tapılmadı. Nə Ağlar Ramazanov, nə də Uğur Pamuk həmin ötürməni gözləmirdilər. Amil Yunanov Elvin Yunusadəni necə məharətlə aldatdı, özdə iki dəfə. İlqar Qurbanov var, topu İlqara ötürmək olardı, o mərkəzdə oynayır Armentros və Almeydan uzaqdan zərbəsi var, amma top tribunaya tərəf gedir, İmarət fan klubunun yanına getdi bu dəfə. Sonra yenidən Sumqayıta qayıdan Murad Ağayev əsas heyətdə yer alır. Əfran ötürməsi, Richard Almeyda, sol cana ötürülür top və Qarabağ hesabı bərabərləşdirə bilər, əla oynadı Dərlan Əhmədli. Boşa verdi, əla Ramazanova, əla ötürmə, topu yaxşı saxladı, amma bir qədər bıraxdı önündən və Şehiç dərhal topu ələ keçirdi. Futbolçarının növbəti hücumu Almeyda Cərmeyda Çasa daxil olur, ötürməsini verdi, Elvin Məmmədov yenidən Armentros. Yox, bu blok gəldi burada müdafiəçilərdən, burada səhv eləməmişsə kapitan, bəli bu kapitan Vurğun Hüseynovdur. Bəli, izləyəcəyik Richard Almeydanın qapıya zərbəsi və top Vurğunun əlində dəymişdimi? Yəni bir daha baxaq. Qədər geri oynadı Dani, sol ayağı ilə yaxşı zərbələri var, alınmadı Elvin Məmmədov. Zərbə olacaqmı? Qapı qarşısı ötürmə, Armentaras topa çata bilməyir. Bir qədər əvvəlki epizodun təkrarı, əslində bəlkə də vaxtında reaksiya vermədi ötürməyə Armentaras. Ağayev solcudan qapı qarşısı ötürmə. Yaxşı ötürmə amma. Və Emin Meytiyev hücumu davam etdirəcək. Meytiyev qarşısında Maksim Medvedev var və Maksim ona zərbə vurmağa imkan verdi. Şərdə Almeyda. Armentaros yox, Dani Quintana topu qəbul etdi, yenidən Armentaros topladı, sağ cinahlı oynadı, Efra İsmalov cərbə meydançasındadır, onun yenidən qapıya zərbəsi və bu dəfə də top tribunalara tərəf gedir. Hələ ki, Qarabağ futbolçuları, ümumiyyətlə təkcə Efran yox, digər oyuncular da çərçivəni dəqiq nişan almaqda çətinlik çəkirlər. Təkrarı izləyəcəyik, Armentarosun ötürməsi. Oyuncudan ibarət canlı set qrupu İbrahim Şeyç. Uğur Pamuk yəqin ki, qapı qarşısına ötürmə olacaq, belə dedir, başla qapıya zərbə ilə, 2-0 ilə qoyundan kənar vəziyyət yoxdur. Hesabı 2-0-a çatdırır. Mikail Rəhimov ikinci qolun müəllifi və bu artıq soyuq duşdur Qarabağ üçün. İbrahim Epsodun təkrarını izləyirik. Ötürmə əla, müdafiəçilər burada futbolçuları düzgün bölüşdürə bilmədilər. Əfran İsmailov və Almeyda Armentrosun yanından. Norma imkan vermədi Sumqayıt futbolçuları. Emin Mehdiyev hara baxır, top. Cəlimə qayda pozuntusu, bəli 11 metrlik nöqtəni göstərir Ömər Paşayev. Sumqayıt futbolçuları etiraz edirlər və bir qədər əvvəl ikinci qol vuran futbolcu Mikail Rəhimov idi bu. Qəhrəmana çevrildi bir dəqiqənin içində. Rəhimov baxın, bu epizodda Richard Almeyda topun arxasında alır. Almeydan qapıya zərbəsi və Qarabağ hesab fərqini azaldır oyunun 57-ci dəqiqəsi. Qarabağ 1, Sumqayıt 2. Sumqayıt üçün sürətli əks hücumlar qurmaq imkanı yaradacaq. Görək, Sumqayıt bu üstünlüyünü qoruyub saxlaya biləcəkmi? Amma əslində, qapçını o qədər də qınama olmaz və görək indi
Növbəti standart vəziyyəti qonaqlar necəyə netəcək? Qapı qarşıda bir ötürmə oyundan kənar vəziyyət. Bunu Hüseynov oyundan kənar vəziyyətdə idi. Ötürmədən bir neçə saniyə öncə. Oyundan kənar vəziyyəti baxaq. Ötürmə anında yox. Oyundan kənar vəziyyət əslində yox idi. Yox idi. Vurğun Hüseynov oyundan kənar. Mənə top yenə də Qarabağ futbol çarında da almayıda. Elvin Yunus sağda artıq hücumçu kimi oynayır. Oyundan kənar vəziyyətdi. Oyundan kənar vəziyyət. Armentaros. Amma bir üzr istəyirəm o. Təkrarı izləyirik. Bu xətt düzgün qərar qəbul etmişdir. Hətta bu xətt bizə göstərir ki, nə qədər düzgün bir qərar qəbul etdi. Dedanin ötürməsi Armentaros. İndi Armentaros üçün daha asan olacaq. Çünki yanında daha bir hücumçu var. İlqar Qurbanov. Cərbə veracaqsa ötürmə. Başlı qapıya zərbə var. Əla reaksiya. Tərlan Əhmədli. Əla reaksiya. Çox gözəl komandası qolda xilas edir Tərlan Əhmədli. Bu maçda bu cür oynamasına gətirib çıxarıb. Bax, bu zərbə və bu reaksiya bu maçın bəzəyinə çevriləcək bir epizod. Və meydana daxil olan futbolçu isə məhz birinci dövrədə Qarabağı məyus edən Mirzağa Hüseynpurdur. İçəridə Almeyda, Almeyda topu qəbul edir. Almeyda hələ ki topladı, Almeydanın ötürməsi. Pupon, Almeyda cərməyin açısında yenidən topu qəbul etdi, amma topu öz önünə bir qədər irəli atdı. Yəni, bəlkə də ötürmə versəydi, sağ cinahla hərəkət edən Pupon həmin o ötürməni qəbul edib. Baxın, episodun təkrarını bir daha izləyirik. Əslində, yox, saxlamaq istəyirdi, topu alınmadı. Topu saxlamaq istəyirdi, bəzıqdır. İndi o, sol ayağı ilə ötürmə verəcək qapçı meydançasına. Doğru ötürmə, birbaşa qapıya. Amma top qapının üstündən keçir. Daniye hələ ki topladı və uzundan qapıya zərbə Daniyədən. Top qapıdadır, top qapıdadır, inanılmaz bir gol. Məhvab bir daha qarşıda hələ. Nə baş verdi burada, uzaq dəqiqə var. Baxın, bu epizod Dəlal Əhmədli bu topu çıxarmağı borcluydu. Yəni, topa çatmışdı vaxtında. İkinci hissənin əsas vaxtına 3 dəqiqə əlavə olundu və Qarabağ indi qələbə topunu da vurmağa çalışacaq. Qayda pozulmayıb, oyunu davam etdirmə lazımdır. Pupon qaydan pozmuşdu. Qırmızı vərəqə. İkinci sarı vərəqə Raydel Pupon artıq meydanda yoxdur. Bu deməkdir ki, Raydel Pupon komandasını azlıqda qoyur. Ayağını tapdalamışdı. İkinci, bəli, açıq ayaqla. Yox, yenə də ayağını tapdaladı. Sesəqəli müdafiə olunurlar və topu təhlükəli zonadan çıxarda bildilər. Və görüş başa çatır, görüş başa çatır. Sumqayıt ötən turda olduğu kimi 17-ci turda da sensasiya edir. Hər halda Qarabağdan bir xal almaq da belə sensasiyadır və qalib gələ bilərdi əlbəttə ki Sumqayıt bu oyunda. Sadəcə Danik komandanı qoldan xilas edə bilər.